iki ömrümü taxırlar ki, nəfəs alsın, mənim nəfəsim daraldı. Necə sən ay Miri? Sən göydə axtarırdım, yerdə əlimə düşdüm. Mən səni elə belə yerə göydə axtarmırdım ha. Niyə başqasını göydə axtarmırdım? Çünki sənin yerin elə göydü, deyim biləsən. Sən ağ təyyarəni, göy təyyarə eləyən adamsan. Salam mələkim. Boşqabın gəldi də, uş get də. Taş gələm, olar, olar, sirkin. Burada da alaytdan manşıram. Hə, deyirəm, sənin yerinlə müqayisə edirlər, kim təxmini hansı səviyyədədir? Məsələn, deyir show biznesə, hansı yerdəsə, deyir ki, Mini Yusifdən biraz aşağıda. Həmişə göydə olasan, həmişə səssin yuxarılardan gəlsin. Ətrafın səndən yer, göy qədər razı olsun. Konsertin də uğurlu olsun, ilahi amin. Buradan sənin konsertinə gəlmək istəyənlər də var idi. Və özdə nə qədər tığla, dedim gözləyir, burada da gəlib konsert eləyəcək də. İndi daha bilmədim, düz demişəm ya yox, amma sənə deyim ki, mən belə ağzım fal deyir, ağzımdan çıxdı. Demə bir şey bilirəm ki, çıxdı da. Çalış, məni buradakıların yanında pərt eləmə başına dönərəm. Sən bura gəlsən, bax sənə görə nə deyirəm, heç yerə düşmək istəməyəsən. Bəs, mənlə bir dəfə gəldim, qalmışam bura, açıq buraxmırlar da. Hə, belə, yerdəkilər də ayağımdan dartam. Hə, mən də elə idim ki, ta ki gələnə kimi, buranı görəndən sonra dedim, mənim yerdə nə işim var? Sənin burdan bir dənə plakatlarını yapışdırım ki, gəl görəsən, planetlər sənin konsertini eləmək üçün bir-biri ilə davə eləyəcəklər. Görəsənə, şaqqa-şaraqla. Güya ki, yerdəkilər davə eləmdir ki, elə bilsən, qulağıma gəlib çıxmır ki, qəşrəyə çatır ki, sən Yaşıl Teatr konsertini saxsalanmaq inşallah ki, yola ver 12-13-14 iyulu, sonra buranı planlaşdıraq, oturaq, bir dənə oturaq danışaq. Bura o qədər yaşıllıqdır ki, eləmi ki, hər yer Yaşıl Teatrdır. Harada istəsən, konsert verə bilərsən. Son zamanlarda yerdə yağış çox yağır, sel, su, daşqın zat, heç tutmaq olmur ki, nə vaxt eləyəsən, nə vaxt eləməyəsən. Bir dənə sünniyi var ki, sinoptik zat lazımdır. Göy olduğuna görə hər şeyi qabaqcadan bilmək olur ki, nə vaxtı nə baş verəcək, hansı hava özünü hava necə aparacaq. Takşıda burada pul tökülüb bir dənə yığan lazımdır. Ən yaxşı səs də burdadır, işıq da burdadır, tüstü də burdadır. Ay, sən yerinə olam, gəlib oturaram bura. Nəy var oturaram, yerə ancaq konsertdən konsertə gedərəm. Hər halda bura İzmirdən heç də geri qalmır. Vaxt gələcək, mənə çox sağ ol deyəsən. Onsuz da mənə qalan elə quru çox sağ oldu, onu da çox az demirlər. O qədərlərlə adamı göyə qaldırmışam ki, nə olsun ki? Güyə ki, indi mən bədbaq nə qazanmışam ki? Nigar, sənə də deyim ki, bir neçə ilə buradan da Eurovizyona bəddəniz adam göndərəcək. Mən göndərim, siz də görün. Və qalib edəcəm ki, bir ildən sonra da Eurovizyonu burada keçirdim. Mən bunun qaydasını, qanunun, tavrın, tovrun, hamısını bilən adamam. Tarzı çəkilib durmuşam qıraqda. Məndən soruşan yoxdur, ona qədər ağzım açıb danışmıram. Orada o qədər adam mənə zəng eləyəcək ki, görəsiniz. Mən də sağ, mən də sağ, mən də sağ. Mən də onları başa sala bilməyəcəm ki, ay başıma dönüm. Məni vaxtında axtarmaq lazım idi. İndi yox, zəng gəldi. Mənim telefonumu alın. Ay, çəkin, mənim telefonumu gətir. Alo. Alo, bəli, buyurun, qardaş. Bileti mən satmıram, bileti yerdən alın. Bilet yoxdur. Mən Mir Yusifin göydəki işlərinə baxıram, qardaş. Yerdəki işlərinə Emin baxır. Emin yer tapa bilmir. Tapa bilməz də, bilet qalıb ki. Daha Emin yer tapa bilməz də, sevincindən yer tapamır. Bütün biletlər satılıb. Maşallah sizə, maşallah yaxşısınız. Gün o gün olsun ki, mən də özümə yer tapa bilməyim. Yerdən. Biletin üstünə yazılır ki, sıra bir, yer bir. Gün o gün olsun ki, buradakı konsertdə biletin üstünə yazılsın ki, sıra bir, göy bir. Nə tər söhbətdir, nə tər söhbətdir. Xoşum gəldi. Mən də göy təyyarəm gəldi, daha doğrusu tarilkam. Gedirəm başqa planetə, Ceylonun konsertinin mətbuat konferansına. Niyə Ceylonun Nigar Teymanı tutdu? Tutmadısa sonra başa salaram. Oldu, sağ olun, öpürəm, görüşərik. Sağ olun, salamat qalın.